Salam əziz şagirdlər, həm 9, həm də 11-ci sinflər üçün hazırlanan sınağın izahına başlayaram. 1-dən 6-ya qədər dinləmə sualım olduğuna görə ilk öncə dinləməni qoyub və suallarını həll edək. In Britain, the weather in summer is usually warm. It's time for school sports days, barbecues in the garden and holidays. The days are longest in the summer, and in the north of Scotland, it never gets really dark. A lot of towns and villages have a small local festival with sports and games for the children. For some people, summer isn't a good time because they get hay fever, and all the students have their school leaving exams. İndi isə gəlin sualları təhlil eləyək. Birinci sualımızda What is a passage mainly about? Mətnin haqqındadır soruşur. Mətnində biz ən çox Summer in Britain düzgün cavabımız olacaq. Çünki ən çox mətnində biz yaydan danışdıq. İkincidə soruşur ki, true, düzgün cümlələri tapın. Fikir verib birincidə yazıb ki, The days are shortest in the summer. Deyir ki, yayda gündüzlər qısadır. Normalda da bilir ki, bu düzgün variantımız deyil, səhvdir. Şotlandiyanın şimalında adətən heç vaxt deyir, qaranlıq olmur. Ona görə səhvdir. Burada düzgün variant variantımız bizim olacaq 3 və 4 variantımız. Bəzi insanlar üçün yay yaxşı vaxt deyil. Britaniyada hava adətən mülayim olur. 3-4 variantımız A variantımız olacaq. 3-cü testimizə baxırıq burada. Yayda insanların məşğuliyyətindən danışır. Dinləməyə qulaq asmasaq belə, biz bilərik ki, yayda əsasən insanlar bir idman edir götürərək, bir də ki, bağlarda kabab bişirirlər. 1-4 variantımız bizim olacaq A variantımız. 4-cü açıq sualların cavabını əvvəzdən yazmışam. Orada festival sözünə aid sifət soruşur. Small və local ikisini də yaza bilərsiniz və yaxud da birini də yaza bilərsiniz. Səhv deyil, çünki hər ikisi festival sözünə aid olan sözdür. 5-ciyə baxırıq cümlə ardıcılığını tamamlamada. Cümlə ardıcılığını tamamlamada mütləq, əgər mübtədanı qeyd eləyibsə, xəbəri ilə başlamaq lazımdır. Və yaxud da əgər verməyibsə mübtəda xəbəri, mütləq mübtəda ilə başlamaq lazımdır. Orada deyir ki, insan all the student in Britain, Britaniya deyir, yuxarı sinif şagirdləri have the school leaving exams, deyir, onların deyir, buraxılış imtihanları olur. 6-cı sualımıza baxırıq. Suala cavabdır. Why is summer not a good time for some people? Nə üçün yay bəzi insanlar üçün yaxşı vaxt deyil? Bunun da səbəbini əgər biz izah ediriksə, yəni why ilə sualın cavabı həmişə because-dan olmalıdır. Because they get hay fever cavabı olacaqdı. İndi isə başlayıq qrammatika suallarına. Birinci sualımıza baxsaq, bizdə burada nöqtələri sonra maiz cəmdə verdiyinə görə A variant, a little və too much atarıq. Plenty of, many, a few olar. Məntiqlə, plenty of çoxlu, many çoxlu olduğuna görə biz bu variantlarda atsaq, Y variantı düzgün cavabımız qalar. Tərcümə eləyəni deyir ki, yerdir buradan çox da uzaq deyil. Götürərik orada, a few miles away, yəni bir neçə mildir mənasında. Düzgün cavabımız Y variantı. İkinci testimizə baxırıq. Nöqtələrdə sonra əgər games oyun sözünü veribsə, İsimlə işlənən suala vəziklərini seçməliyik. What özündən sonra isimlə işlənər, what kind of isimlə işlənər və which özündən sonra isim işlənər. Ona görə 1, 2, 4 variantımız B variantımız olacaq. Üçüncü testimizə baxırıq. Uyğun əvəzliyi seçməliyik. Bizə burada həm yiyəli əvəzliyindən verib isimlə işlənəni və isimsiz işlənəni, həm də obyekt al verib. Our team's colors are red. Deyir, bizim komandanın rəngləri qırmızıdır və ikinci səhvdə nöqtələrdən sonra isim vermədiyinə görə biz isimlə işlənən yəli əvəzliklərimizi atsaq, C variantının D variantını atarıq. Zem obyekt aldı xəbərdən sonra işlənər deyə səhvdir. Bizim komandamızdan danışdığımıza görə digər tərəfdə ours bizimki deyəmərəm, amma B variantı theirs deyə bilərəm. Bizim komandamızın rəngləri qırmızıdır, theirs onlarınki isə mavidir mənasında. 4-cü testimizə baxırıq, mürəkkəb tamamlıq qaydasıdır. Hansı ki, əgər bizə made failini veribsə, ondan sonra mütləq tulsuz məstər götürməliyik. Düzgün cavabımız A variantımız olacaq, climb sözümüz. 5-ci testə baxırıq, düzgün artikli seçməliyik. Dağların qarşısında artikli işlənməz, amma dağ silsilələrinin qarşısında artikli işlənər. Ona görə də 1-ciyə Z işlənər deyilən G variantımızı atarıq.
İkinci tərəfimizə baxırıq burada. Kanada'dan söhbət getdiyinə görə, ölçə olduğuna görə artikl işlənməz. Ona görə biz burada B ilə C variantında atarıq. Digər tərəfində isə United States'in qarşısında artikl işlənərdiyinə Z olar. Düzgün cavabımız Z, xət Z, A variantımız. 6-cı testə baxırıq, uyğun söz önünü seçməliyik. Go feili özündən sonra əsasən to söz önündən işlənərdiyinə biz digər variantlarımızı atarıq. Go to a concert deyərim. Digər tərəfdə isə həftənin günü olduğuna görə, when is həftənin günüdür, onun da qarşısında 10 işlənər. Düzgün cavabımız D variantı olacaq. 7-ci testə baxırıq burada. Uyğun nisbə əvəzliyi seçməliyik. Diqqət eləsək burada nöqtələrin əvvəlinə baxıram. Room otaq sözünü verib. Cansız olduğuna görə biz burada ya which götürərik, ya da that götürərik. Düzgün cavabımız burada olacaq. B variantımız. Bu deyil, bizim bəzədiyimiz otaqdır. 8-ci testə baxırıq. Burada diqqətinizi birinci modal feillərimizdən səhvləri atarıq. Nöqtələrdən sonra isim vermədiyi, daha doğrusu to vermədiyinə görə biz Y variantı was able to-nu atarıq. B variantında hadn't to ola bilməz, çünki had to-nun sualı did ilə düzələr. D variantı wasn't able to olar, could da olar, must da olar. Sonra baxırıq burada. Cümləmizin birinci tərəfini was keçmişdə verdiyinə görə must da atarıq, çünki indiki zamandadır. Bizim iki variantımız qaldı. Sadəcə tərcümə eləyirik. O deyir, güclü olmasına baxmayaraq deyir, oyunda qalib gələ bilmədi. D variantını götürəcək. Çünki so bağlayıcısı olarsa, bir tərəfində həmişə təsdiqli fikir, digər tərəfi biraz onun əks fikri olmalıdır. 9-cu testə baxırıq. Compound-nas mürəkkəb isimləri soruşur. Mürəkkəb ismimiz burada olacaq 1, fireworks sözümüz, 2, gateway sözümüz, 1 də ki, 6, see which sözümüz olacaq. 1, 2 və 6 variantımız A variantı olacaq. 10-cu testə baxırıq, uyğun zamanı seçməliyik. Əgər cümləyə baxsaq, when bağlayıcısı ya əvvəldə ya da ortada verərsə, when olan isə həmişə sadə zamanda olur. When də bizi ikinci tərəfdə verdiyinə görə, ikinci tərəfi sadə axtarsaq, bir də D variantı will be-ni atarıq. Yalnız bir yana onu. Sonra zamanları uzlaşdırırıq. A variantı şiyyət keçmiş, vöv keçmiş olar. B-də şiyyət keçmiş, lakin R indiki olmaz. C variantı şiyyə indiki, vöv keçmiş olmaz. Y variantı will şiyyə gələcək zaman və vöv keçmiş zaman olmaz. Düzgün cavabımız burada olacaq. A variantımız. 11-ci testə baxırıq. Passive voice, məçul növdə olan düzgün cümləni seçməliyik burada. Diqqət eləsək, məçul növdə tamamlığımız children sözümüz olduğuna görə gəlir cümlənin əvvəlinə children under 16, yəni 16 yaşlı uşaqlar mənasını verir. Cümlədə will not verdiyinə görə gələcək zamanda biz də variantlarda will be axtarmalıyıq. Bizim də yalnız B variantımız uyğun variantımızdır. Children under 16 will not be edited by the commit formasında. 12-ci testə baxırıq, mübtəda xəbər uzlaşmasıdır. Ay heç vaxtı sizə çaşdırmasın ki, biz ayı görüb mütləq ən fikirləşə bilərik. Lakin ay cümlə əvvəlində mübtədadır və ondan əlavə mübtəda verərsə, və cümlədə biz and bağlayıcısı olan arasında verilərsə, mütləq xəbər cəmdə olmalıdır. Bizim yeganə cəm xəbərimiz burada Y variantı R-dır. Has təkdir, was təkdir, əm işlənməz. Will də bəzən deyir ki, həm tək olur, həm cəm olur. Lakin will-dən sonra xəbər verərsə, biz will-i götürə bilərik. Vermədiyinə görə də will də səhv variantımız. Düzgün cavabımız Y variantı olacaq. 13-cü testə baxırıq, sifətin düzgün dərəcəsini seçməliyik burada. Cümlədə axtarsaq bizə dərəcəyə aid nümunə, bizə burada verib, off verib. Əgər off veribsə, üstünlük dərəcəsi axtarmalıyıq, diqqət eləyəcək burada. Üstünlük dərəcəsinə də baxsaq bizim bircə dənə, D variantımız, the most prevalent sözümüz uyğundur. 14-cü testə baxırıq burada cümlə qurmadı. Great Britain olduğuna görə biz 5-1 ardıcılığını mütləq axtarmalıyıq. 5-1 olmadığına görə D variantını atarıq buradan, bir də C variantını atarıq, A-nı da atarıq. 5-1-dən bir B variantımız, bir də Y variantımız gedir. Great Britain, ondan sonra gələr is, yəni 4-ü götürürsək düzgün cavabımız Y variantı olacaq. Great Britain is, sonra verib 8-i, in the, 6, northwest, cəhətlərin qarşısında Z işlədib, sonra of the European continent formasında. 15-ci testə baxırıq, cümlə ortasında söz sırası qaydasıdır, hansı ki biz burada mübtəda xəbər axtarmalıyıq.
Biz diqqət eləsək, B variantında V-dən sonra xəbər mübtəda verib, C variantında Z olardı, lakin want olan yerdə Z işlənməz deyə səhvdir. D variantında want-dan sonra did is verib səhvdir. E variantında əslində when-dən sonra mübtəda xəbər verib olardı, lakin when olan cümlədə heç vaxtı has işlənməz deyə səhvdir. Düzgün cavabımız A variantı olacaq, where this road leads formasında. 16-cı da düzgün nida cümləsini soruşur. Votdan sonra sifət verib ismimiz olmadığına görə səhvdir. B variantında hadan sonra article verib deyə səhvdir. C variant votdan sonra Z işləməz. D variant what a boring party it is düzgün variantımızdır. Sifət isim mübtəda xəbər verib. E variantı hadan sonra sifət və xəbər mübtəda verdiyinə görə səhvdir. İndi isə gəlin keçək mətn işlərinə. Mətn işlərinə tərcümə elədikdən sonra 20-dən 30-a qədər olan sualları cavablandıracağıq. Vitamins are necessary substances that your body needs to grow and develop normally. Vitaminlər deyir, sizin bədəninizin normal inkişaf etməsi və böyüməsi üçün vacib bir elementlərdir. There are certain vitamins your body needs. Sizin deyir, bədəninizin ehtiyacı olan 13 vitamin var. You can usually get all your vitamins from the food you eat. Siz deyir, bütün vitaminləri yediyiniz ərzaqlardan deyir, əldə edirsiniz. Each vitamin has specific jobs. Hər vitaminin özünün xüsusi bir işi var. If you have low levels of certain vitamins, you may get health problems. Əgər siz deyir, əsas vitaminləri az qəbul etsəniz, siz deyir, sağlamlıq problemləri ilə üzləşə bilərsiniz. They may help prevent medical problems. Onlar deyir, tibbi problemlərə mane olmaqda kömək edə bilir. Vitamin A-dan danışır. Prevents night blindness and defense your body from infection. Vitamin A deyir, gecə körlüğuna mane olur və sizin bədənizi infeksiyadan müdafiə edir. Vitamin B is good for the nervous system and blood. Vitamin B isə əsəb sisteminiz və bir də qanınız üçün xeyirlidir. It is in beans, grain, poultry, fish and meat. O, paxlada, taxılda, ev quşlarında, balıqda və ətdə olur. Vitamin C increases C, iron to your blood. Vitamin C-dir sizin qanınıza, qanınızdakı dəmiri artırır. You will have a good immune system. Sizin deyir, yaxşı immun sisteminiz olacaq. It is in all stress fruits and vegetables that keep you strong. Bütün deyir, o bütün stress meyvələrindədir və tərəvəzlərdir. Hansı ki deyir, sizi güclü saxlayır. Sizi deyir, güclü saxlayan o tərəvəzlərdə və meyvələrdədir. Vitamin D is good for blood pressure, cancer and other diseases. Vitamin D isə qan təzyiqi, xərçəng və digər xəstəliklər üçün deyir, yaxşıdır. It keeps your bones strong. O deyir, sizin sümüklərinizi güclü edir. The best way to get enough vitamins is to eat a balanced diet with a variety of good. Deyir, kifayət qədər vitamin almağın ən yaxşı yolu isə müxtəlif ərzaqlarla yaxşı, yəni balanslaşmış bir yemək yeməkdir. Yəni, pəhriz formasında yeməklər yeməkdir. İndi 23-ə baxırıq, deyir, mətn nə haqqındadır. Biz mətndə əsasən vitaminlərdən danışdığımıza görə, biz düzgün cavabımız burada C variantını götürəcəyik, the role of vitamins formasında. 24-cü testə baxırıq, deyir, mətndəki Z sözü nəyə əvəz edib? Əvvəlcə biz mətndəki Z sözünə baxırıq burada. Diqqətinizə çatdırım. Mətindəki Z sözünü tapmaq üçün görə orada nədən danışır? Əlbəttə ki, vitaminlərdən danışır. Düzgün cavabımız burada olacaq. 13 vitamins cavabımız. Növbəti testimizə keçirik. Burada 25-ci sualda false səhvi istəyir. Vitamin D deyir, sizin sümüklərinizi weak, zəif edir, ona görə səhvdir. İkincisi də deyir ki, vitamin C deyir, sizin qanınızdakı dəmiri azaldır, bu da səhvdir. Bizdən də səhvləri istədiyinə görə düzgün cavabımız 1-2 A variantımız olacaq. 26-cı testə baxırıq, mətnində no answer, heç bir cavab yoxdur. Nə qədər vitamin var? Var idi cavabı, 13 vitamin. O vitaminlər deyir, nə üçün yaxşıdır, qeyd edib orada xəstəliklər üçün, xəstəliklərə mane olmaq üçün. C variantı deyir ki, hansı vitamin göz körlüğü üçün yaxşıdır? Orada qeyd eləmişdir vitamin A. Bir dəqiqə, vitamin A-nı qeyd eləmişdi, bəli göz körlüğü üçün. D variantında isə deyir bizə, vitaminlərin istifadə, bizim bədənimizdəki olan vitaminlərin istifadəsi yəni nədir, bunun da cavabı var idi. E variantı, hansı növ ərzaqlar vitamin D-də var, bunun cavabı yox idi. Mətində göstərə bilərəm sizə, vitamin D-dən burada danışır, lakin o xəstəliklər haqqında qeyd eləyir, amma hansı ərzaqda olduğu qeyd olunmur.
Növbəti sualımıza keçirik 27-ci sualda. To protect from something, nədənsə qorunmaq, bu defend mane olmaq sözümüzdür, müdafiə etmək sözümüzdür. To defend də yaza bilərsiniz, defend də yaza bilərsiniz, fərqi yoxdur. 28-ə baxırıq, sizin deyir, sağlamlıq probleminiz ola bilər. Nə zaman? You have few levels of certain vitamins də yaza bilərik. You have few levels of important vitamins də yaza bilərik. Major vitamins də yaza bilərik ki, əsas vitaminləri az qəbul etsək olar. 29-da illness xəstəlik sözünə mətnindən sifət sinonim istəyir. Disease xəstəlik sözümüz olacaq. 30-da da vitamins sözümüzə aid olan sifət istəyir. Orada da bir dənə bizim certain vitamins deyilən variantımız var idi. Bir dəqiqə göstərim sizə. Buradadır certain vitamins düzgün cavabımızdır. Sağ olun, növbəti test izahında görüşənə dək. Sonda kanala abunə olmağı və bəyənməyi unutmayın.